Haleluya. Aziz bacı ve kardeşler, sizi salamlayıram. Bu güzel güne ve imkana göre Rəbbə minnətdaram. Biz Allah'ın sözünü eşidə bilirik ve onun mühabbətində qala bilirik. Bugünkü ibadəti mən ən möhtəşəm kəlmə ilə açmaq istəyirəm. Bu kəlmələr belə səslənir. Allah bizi sevir. Rəbbə şükürlər olsun. Minnətdaram ki, Allah bizi sevir. Yer üzərində yerləşən hər kəsi Rəbb sevir. Bizlərdən hər birimiz Rəbbimiz üçün çox dəyərliyik. O qədər dəyərliyik ki, o bizə görə çarmıqda öldü və üçüncü gün dirildi. Hər birimizə görə etdi, sənə və mənə görə etdi. Allah həqiqətən bizi sevir. O bizə görə həyatını qurban verdi, öldü və üçüncü gün dirildi. O bizim Rəbbimiz İsa Məsihdir. Allahın məhəbbəti möhtəşəmdir. Bacı və qardaşlar, heç vaxt unutmayın. Heç nəyə baxmayaraq Allah bizi sevir. Həyatımızda nə olsa belə Allah bizi sevir. Hər şey ötüb keçəcək. Dünənləri, işdə bir tanış işçi var, mənim kolleqamdır. İri bir çamadan götürüb harasa gedirdi. Mən onu arxadan qışqıraraq çağırdım. Əzizim, bilirsənmi? Allah səni sevir. O mənə tərəf çevrildi. Nə olduğunu başa düşmədi. Özünü itirmişdi. Və dedi, məni nəyə görə sevmək olar ki? Deyib çevrilib getdim. Amma bacı və qardaşlar, Allah bizi sevir. Çünki biz onun övladlarıyıq. Hər birimiz Rəbb üçün qiymətliyik. Rəbbə şükürlər olsun ki, biz onun məhəbbətində qala bilirik. İndi o məhəbbətin qəbul etməyin ən gözəl vaxtıdır. Bugünkü ibadəti Yəhyanın müjdəsi ilə açmaq istəyirəm. 1-ci Yəhya 4-cü fəsil 16-cı ayədən oxuyaq. Biz Allahın bizə olan məhəbbətini anlayıb buna inandıq. Allah məhəbbətdir. Kim məhəbbətdə qalarsa, Allah da qalar. Allah da onda qalar. Rəbbə şükürlər olsun. Allah məhəbbətdir. Gəlin Allahda olaq. Allahdan xahiş edək ki, bizim ürəklərimizi müqəddəs ruhu ilə doldursun. Ürəklərimizə öz sülhünü və məhəbbətini göndərsin. Allahın sözünü eşitmək üçün qulaqlarımızı hazırlasın. Gəlin dua edək. Sənə şükürlər olsun, Rəbb. Biz sənə minnətdarıq. Sənin adını ucaldırıq, Rəbbimiz İsa Məsih. Çarmıqda verdiyin qurbana və məhəbbətinə görə sənə minnətdarıq. Heç nəyə baxmayaraq, sən yenə də bizi sevirsən. Rəbb, sən bizi xilas edirsən və əbədi həyatı bəxş edirsən. Biz sənə minnətdarıq və ucaldırıq. Ürəklərimizi sülhün və müqəddəs ruhunla doldur. Ürəklərimizi hazırla ki, sənin sözünü eşidə bilək. Biz hər şey görə sənə minnətdarıq və ucaldırıq. Hər şey sənin müqəddəs əllərinə veririk. Atoğ və müqəddəs ruha. Amin. Дорогие друзья, слава нашему Господу! Давайте все вместе прославим Его, потому что Он достоин славы и хвалы, потому что Он достоин прекрасных, самых прекрасных слов. Будем радоваться, потому что наш Господь велик, наш Господь всемогущ, и наш Господь любит нас. Аллилуйя! Аллилуйя. Будем петь! Возлюбите Бога, друг друга возлюбите, завещал Иисус нам, любящий Спаситель. Всех друзей прощайте и врагов прощайте, новыми сердцами Бога прославляйте. Новое сердце Иисус мне подарил, прощающее сердце полное любви. Новое сердце стучит во мне, стучит, Господа славит, за все благодарит. Новое сердце Иисус мне подарил, прощающее сердце полное любви. Новое сердце стучит во мне, стучит, Господа славит, за все благодарит. Жизнь мою Бог чудный, зимой и летом наполняет счастьем и теплом и светом.
новое любви. Новое сердце стучит во мне, стучит. Господа славит, за все благодарит. Новое сердце Иисус мне подарил. Прощающее сердце, полное любви. Новое сердце стучит во мне, стучит. Господа славит, за все благодарит. Возлюбите Бога, друг друга возлюбите. Завещал Иисус нам, любящий спасите. Всех друзей прощайте и врагов прощайте. Новыми сердцами Бога прославляйте. Новое сердце Иисус мне подарил. Прощающее сердце, полное любви. Новое сердце стучит во мне, стучит. Господа славит, за все благодарит. Новое сердце Иисус мне подарил. Прощающее сердце, полное любви. Новое сердце стучит во мне, стучит. Господа славит, за все благодарит. Господа славит, за все благодарит. Господа славит, за все благодарит. Аллилуйя, аллилуйя. Господь, мы благодарим Тебя, что Ты пришел в нашу жизнь, и Ты изменил наши сердца, Господь. Ты изменил наши мысли, Ты изменил наши желания, Господь. Благодарим Тебя, благодарим, что Ты пришел в нашу жизнь, Господь. Там, где Ты, там все по-другому. Там радость, там мир, там любовь, там счастье. Спасибо Тебе за это счастье, быть детьми Твоими. Слава и хвала Тебе. Аллилуйя. Сохрани себе и сам ради нами, себе кранчи ты, себе нирками, ради хая ты нашим сердцам, ты дари для сладким сам. Сохрани мать шлори гетира, так же сада и за нами верира, я жаю сам гетира. Mükemmel seninler Rabbim, senelerim alışları getirirem, tekçe sene izekleri verirem, yaşayırsam geldim dersen güldürekinden, mükemmel seninler. Yaşayırsam geldim desem yüreğimden, mükemmel seninler Rabbim. Sana Rabbim alkışları getirirem, tepçe sana izetleri verirem. Yaşayırsam geldim desem yüreğimden, mükemmel seninler. Yaşayırsam geldim gelsen gül rengimden.
Haleluya, haleluya, sana şükürler, izzetler sana olsun. Sen bizi sevdin, sen bizi seçtin. Bütün milletlerden, bütün halklardan sen bizi seçtin. Sen bizi hilas ettin. Biz seni de severik. Sen bizim Allah'ımızsan, sen bizim yazgarımızsan, sen bizim Tanrımızsan. Haleluya, haleluya. Senin karşında, senin karşında biz yığışmışız. Senin karşında biz secdə edirik. Senin karşında bizim ürəklərimiz sevinir. Bizim qəlblərimiz sevinir. Haleluya. Sen bizim Rəbbimizsən. Sen bizim qüdrətli Allahımızsan. Ata, oğul və müqəddəs ruh. Haleluya. Yeah.
все, Господь. Мы прославляем Тебя, Господь, поклоняемся, потому что Ты достоин всей славы и чести и хвалы, потому что Ты наш Господь и Бог, потому что Ты наш Спаситель, Ты наш Искупитель, и вся наша хвала принадлежит Тебе. Тебе принадлежит нашему Господу и Богу. Аллилуйя! Мы славим Тебя, Божий, мы готовы, Господь, мы поклоняться всегда, Господь. Несмотря ни на что, мы готовы поклоняться Тебе, наш Иисус, и воздавать Тебе, Господь, всю славу, честь и хвалу, великий святой наш Бог. Благодарим Тебя за все и славим, и превозносим только Твое имя, нашего Господа и Бога, Отца и Сына и Святого Духа. Amin. Əziz bacı qardaşlar, biz davam edirik. İndi istəyirəm məhəbbət mövzusunu biraz davam edək. Sizə demək istəyirəm. Həqiqətən də məhəbbət təkcə söz deyil. Bilirsinizmi? Məhəbbət sözünün arxasında mütləq hərəkət də dayanmalıdır. Çünki sadəcə mən sevirəm demək olmaz. Bu boş sözlərdir. Bu sözlər heç bir hərəkətə bağlanmayıb. Sizə belə bir nümunə göstərim. İnsan kimisə sevə bilir, öz həyat yoldaşını sevə bilər. Bəs məhəbbət nədir? Nə vaxt biz səbr edirik, əzab çəkirik, özümüzü ucaltmırıq, özümüzünkünü axtarmırıq. Baxın, bu sözün altında nə qədər hərəkət var. Allah bizi sevir, İsa Məsih bizi sevir. O, öz sevgisini hərəkəti ilə göstərdi. Bizlərdən hər birimiz bilirik ki, o, öz sevgisini hansı hərəkətlə göstərdi. O, bizə görə öldü, çarmıxa çəkildi. Amma üçüncü gün o dirildi, bizim bütün günahlarımızı bağışladı. Budur onun məhəbbəti. Bəs biz onu necə sevirik? Bizim məhəbbətin arxasında hərəkət varmı? Mən deyə bilərəm ki, səni sevirəm. Amma tamamilə başqa cür yaşayıram. Heç bir hərəkət etmirəm. Biz kimisə sevəndə çalışırıq onun üçün nəsə edək. Mən xatırlayıram, nişanlı olan vaxtlarım idi. Nişanlımın ad günü idi. Elə çox istəyirdim ki, ona nəsə hədiyə edim. Ona ən bahalı hədiyə almaq istəyirdim. Mən pul topladım, ona bahalı hədiyə aldım. Mən məhəbbətimi hərəkətimdə göstərdim. Bəli, bacı qardaşlar, məhəbbətimi hərəkətimlə möhkəmləndirdim. Əgər biz seviriksə, mütləq hərəkət olacaq. Mən sizə daha artığını deyim. Əgər biz seviriksə, mütləq qurban olacaq. Əgər biz insanı seviriksə, mütləq finansımız ona qurban edəcəyik. Sizlərdən kimsə deyə bilər, məktəbdə oxuyanda anketlər olurdu. Biz də o anketləri doldururduq. Çox zaman orada belə bir sual olurdu. Sənin ən çox sevdiyin yemək nədir? Ya da sən hansı yemək yeməyə xoşlayırsan? Mən həqiqi qurban kimi deyirdim. Qızardılmış kartofu sevirəm. Bəlkə sizlərdən çoxunuz belə yazmışsınız. Amma bacı və qardaşlar, əgər siz də qızardılmış kartofu sevirsinizsə, siz onu ancaq sevə bilərsiniz. Onun arxasında heç nə dayanmayacaq. Əgər siz həqiqətən də qızardılmış kartofu sevirsinizsə, onda biraz silikələnməlisiniz. Pul götürüb dükandan kartof almalısınız, sonra da onu qızardıb yeməlisiniz. Çünki məhəbbət sözünün arxasında mütləq qurban durur. Əgər biz seviriksə, mütləq qurban verməliyik. Kəlamdan bir yeri oxumaq istəyirəm. Yəhya 14-cü fəsil 15-ci ayəni oxuyaq. Çünki insanların çoxu deyirlər, mən Allahı sevirəm. İndi istənilən adamdan soruşsan, deyəcək ki, əlbəttə ki, mən Allahı sevirəm. Sən nə danışırsan? Əlbəttə ki, mən Allahı sevirəm. Amma baxın, görür, Rəb nə deyir? Əgər məni sevirsinizsə, əmirlərimə riayət edəcəksiniz. Budur məhəbbət. Əgər məni sevirsinizsə, əmirlərimə riayət edəcəksiniz. Mən bir dəfə düşündüm. Futbolu çox sevirəm. Futbol oynamağı sevirəm. Bu yaxınlarda belə bir oyun keçirdik. Mən bir anlıq düşündüm. Qulaq as, mənim idman çantamı açan görər ki, orada iki idman forması var, butsularım var, üç topum var. Futbol oyunu sevdiyim üçün ona aid hər şey var. Hamısını almışam. Çünki sevirəm. Biz Allahı sevirik. Bəs Allah üçün nə edirik? Allaha münasibətdə bizim həyatımızda qurban varmı? Özünüzə bu sualı verin. Əgər biz Allahı seviriksə, ilk növbədə onun sözlərinə riayət etməliyik. Rəbb özü bizə deyir. Malaki kitabında yazılıb,
bütün onda birlerinizi ambara getirin ki, məbədimdə ərzaq olsun. Rəb burada kimin qayğısına qalır? Əlbəttə ki, Allahın evinin qayğısına qalır. Rəb istəyir ki, Allahın evində həmişə qida olsun. Bacı və qardaşlarım, əgər biz Allahı seviriksə, onun evinin qayğısına qalmalıyıq. Qoy Allahın evində qida olsun. Bunu necə edə bilərik? Əlbəttə ki, Allah artıq deyib. Qazancımızın onda bir hissəsini kilsəyə gətirməklə, kilsənin maddi təminatına ehtiyacı var. İyanələrimizi Allahın evinə gətirək. Qoy Allahın evində qida olsun. Bacı və qardaşlarım, əgər biz seviriksə, onda bizim həyatımızda qurban olmalıdır. Əks halda dediklərimiz hava kimi boşdur. Allah deyir, məni sevirsinizsə, əmrlərimə rəyət edin. Qoy Allah sizə xeyir dua versin. İstəyirəm deyim ki, sizin terminal vasitəsilə etdiyiniz bütün onda birlər uğurla kilsənin xəzinəsinə təqdəm olunur. Qoy Allah sizə xeyir dua versin. Qurban verən olun. Rəbbi sevin. Allahın evinin qayğısına qalın. Qoy Allah sizə xeyir dua versin. Əziz bacı və qardaşlarım. Amin. Rəbbimizə şükürlər olsun. Daha bir imkana görə Rəbbə minnətdaram. Sizinlə birlikdə vaxt keçirməyə çox şadam. Sizinlə birlikdə Allahın sözünü bölüşməyə çox şadam. Rəbbə şükürlər olsun. Qoy Allah bizim ünsiyyətimizə xeyir dua versin. Əvvəlcə istəyirəm dua edək, Rəbbimizi izzətləndirək. Qüdrətli Allah, biz sənə minnətdarıq. Sənin məhəbbətinə və mərhəmətinə görə minnətdarıq. Bizə bəxş etdiyin lütf vaxtına görə sənə minnətdarıq. Biz birlikdə toplaşıb kəlamı araşdıra bilirik. Sənə şükür olsun. Qoy sənin adın izzətlənsin. Xeyr dualandır bizi və öyrət. Hər şeyə görə sənə minnətdarıq. Ucalardan uca olan Allahımıza, atoğ və müqəddəs ruha. Amin. Rəbbimizə şükürlər olsun. Bu günləri sizinlə birlikdə kəlamı araşdırmaq istəyirəm. Bugünkü təbliğ belə adlanır: Azadlığa yol. Yahyanın müjdəsi 8-ci fəsil 31-ci ayəni oxuyaq. Yəqin ki, siz bu yeri çox gözəl bilirsiniz. Çox maraqlı ayədir. İsa burada deyir: O zaman İsa ona inanmış yahudilərə dedi: Əgər siz mənim sözümə sadiq qalsanız, həqiqətən mənim şagirdlərimsiniz. Onda siz həqiqəti biləcəksiniz və həqiqət sizi azad edəcək. Məsih belə deyir: Əgər siz mənim sözümə sadiq qalsanız, həqiqətən mənim şagirdlərimsiniz. Allah da və onun sözündə sadə, boş şeylər yoxdur. Hər şey çox ciddidir. Hər bir mövzu çox ciddidir. Həyatımıza ciddi təsir edir. Azadlıqda olmaq nə qədər də vacibdir. Azadlığa yol. Əgər biz azad olmaq istəyiriksə, onda fikirlərimizi qaydaya salmalıyıq. Çox zaman bizim fikirlərimiz Məsihin ardınca getməyə mane olur. Çox zaman bizim fikirlərimiz kütləşir. Fikirlərimizdə bizi məhdudiyyətə düçar edir. Ona görə də Məsih deyir: Həqiqəti dərk edin və həqiqət də sizi azad edəcək. Məsih bizə azadlığı vəd edib. Azadlığın da dəyəri var. Onun qiyməti var. Hər birimiz başa düşməliyik. İsa Məsihə gələndə itaətli olmalıyıq. Bilirsinizmi? İsa Məsih bir dəfə dedi: Qulağı olan eşitsin. Bəzən elə olur ki, sanki Rəbbin dediklərini eşidirik. Amma çox zaman qəbul etmirik. Əziz bacı qardaşlar və dostlar, mənim həyatımda da belə anlar olub. Həqiqət sözlərini eşidirdim, amma heç bir şəkildə qəbul edə bilmirdim. O bir səs kimi idi. Sadəcə qulağımdan keçirdim. Nə vaxtsa Allah mənə toxundu. Söz mənim həyatımda dirildi. Mən istədim ki, həyatımda dəyişikliklər olsun. Əgər insan həqiqətən, ürəkdən istəyəndə, Allah həyatımızda qlobal dəyişikliklərin olmasına kömək edir. Biz dedik ki, azad olmaq üçün fikirlərimizi qaydaya salmalıyıq.
Bu çox vacib bir sahədir. Bizim hərəkətlərimiz fikirlərimizin nəticəsidir. Əməllərimiz fikirlərimizin nə dərəcədə düzgün təyin olunmasından asılıdır. Biz necə düşünürüksə, elə də hərəkət edəcəyik. Həyatımızda o cür yönələcək. Biz həyatımız və gələcəyimiz barədə necə düşünürük? Ona görə də biz belə şeyləri başa düşməliyik. Biz dedik ki, əməllərimiz fikirlərimizin nə dərəcədə düzgün təyin olunmasından asılıdır. Hansısa mürəkkəb, çətin vəziyyətlərə düşürük. Çalışırıq aydınlıq gətirməyə. Mənimlə nə baş verir? Belə bir sual vermək lazımdır. Siz necə düşünürsünüz? Əqlinizdə nə yerləşir? Sizə hansı fikirlər gəlir? Yaxşı, yoxsa pis fikirlər? Mənfi, yoxsa müsbət fikirlər? Sizin həyatınız əsas bunlardan asılı olacaq. Əgər bizim əqlimiz neqativ olsa, həyatımız da belə olacaq. Əgər biz hər şeyi mənfi qəbul etsək, həyatımız da elə olacaq. Əgər biz hər işdə neqativlik görürüksə, pis danışırıqsa, həyatımız necə yaxşı ola bilər? Öz həyatından razı olmayan insanlar deyirlər. Onlar deyirlər ki, nə üçün mənim həyatımda heç nə alınmır? Nə üçün həyatım dəyişilmir? Siz deyirsiniz ki, Allah elədir, belədir. Təqsiri başqasının üzərinə qoymaq çox asandır. Amma öz üzərində işləmək çox çətindir. Həyatımızın dəyişilməsi üçün fikirlərimiz də dəyişilməlidir. Əgər fikirlərimizi dəyişməsək, həyatımız da dəyişilməyəcək. Biz həmişə narazı olacağıq. Məğlubiyyətlərə düçar olacağıq. Sonra təqsirkarlar axtaracağıq. Nə üçün mənimlə belə baş verir? Baxın, şeytan çox hiləgərdir. O belə hərəkət edir. Onun mövqeyi dəqiqdir. Dəqiq mövqeyinə görə bizim ürəyimizdə və əqlimizdə möhkəmliklər yaradır. Möhkəmlik nə deməkdir? Möhkəmlik əqlimizə mane olur. Bizi azad olmağa imkan vermir. Belə bir maniyədir. Əqlimizdə belə bir maniyə yarananda, şeytan əqlimizdə qala yaradır. Bu da Allahın işığının və xeyr dualarının gəlməsinə mane olur. Bu möhkəmliklər əqlimizdə yarananda, Məsihin ardınca getməyə bizə mane olur. Şeytan məqsədinə nail olmağa çalışır. Biz bu vəziyyətin əsiri oluruq. Belə bir deyim var. Çalışırıq, yaxşı olsun. Amma hər şey olduğu kimi olur. Gəlin kəlamdan indi bir yeri açaq. 2-ci Korinfillərə məktub 10-cu fəsil 4-cü 5-ci ayələri oxuyaq. Görək burada həvari Pavel nə yazıb. Ona görə ki, döyüş silahlarımız cisimdən düzəldilən silahlar deyil, qalaları dağıdan, ilahi qüvvəyə malik silahlardır. Nəzəriyyələri Allah barədə biliyə qarşı çıxan hər bir səddi yıxıb, hər bir düşüncəni əsr edərək Məsihə itayət edirik. Pavel burada maraqlı sirləri açır. O deyir, bizim döyüşdüyümüz silah cismani deyil, qalaları dağdan, ilahi qüvvəyə malik silahlardır. Başqa sözlə desək, bizdə olan söz elə-belə söz deyil. O, əqlimizdə qalaları dağıtmağa qadir olan silahdır. Ona görə də həvari Pavel burada deyir, döyüş silahlarımız cisimdən düzəldilən silahlar deyil, qalaları dağdan, İlahi qüvvəyə malik silahlardır. 5-ci ayədə deyilir ki, Allah barədə biliyə qarşı çıxan hər bir səddi yıxıb,
Hər bir düşüncəni əsir edərək Məsihə itaət edirik. Bizim əqlimizdə nəsə baş verir. Hansısa fikirlər meydana çıxır. Biz onda nə etməliyik? Düşüncəni Məsihə itaət etdirmək lazımdır. Belə aydın olur ki, dəyişilmək çox vacibdir. İtaətli olmaq nə qədər də vacibdir. Allahın sözünə qulaq asmaq və onun dediklərini icra etmək nə qədər də vacibdir. İnsan öz düşüncələrini qaydaya salmayana kimi hərəkətlərini nəzarət edə bilmir. Başa düşürsünüzmü? Biz öz düşüncələrimizi qaydaya salmayana kimi hərəkətlərimizi nəzarət edə bilmərik. Həyat bizə tabe ola bilməyəcək. Əgər əqlimizə müxtəlif fikirlərin gəlməsinə icazə veririksə, onda istədiyimiz kimi hərəkət edə bilməyəcəyik. Kəlam bizə aydın deyir. Əgər əqlimizə neqativ fikirlər gəlirsə, onda həyatımıza pozitiv heç nə gələ bilməz. Bizə azadlıq, məmnunluq və xeyir dua gətirə bilməz. Onlar ancaq bizə dağıntı gətirə bilər. Ola bilsin ki, tədricən olsun. Amma dağıntı mütləq olacaq. Əziz bacı qardaşlar və dostlar, biz belə şeyləri başa düşməliyik. Əgər azad olmaq istəyiriksə, onda fikirlərimizi qaydaya salmalıyıq. Kəlama əsasən qaydaya salmalıyıq. Onda biz nəticəni görəcəyik. Həyatımız dəyişilməyə başlayacaq. Həyatımızda müsbət nəticələr olacaq. Gəlin sizə daha bir yeri göstərim. 1-ci Petrin məktubu, 3-cü fəsil 10-cu ayəni oxuyaq. Çünki kim həyatdan kam almaq, xoş gün görmək istəyirsə, qoy dilini şərdən, ağzını hilə danışmaqdan qorusun. Burada maraqlı bir sir açılır. Xoş gün görmək istəyirsinizsə, yəni gələcəyini parlaq görmək istəyirsinizsə, onda bugün, indi, dilini şərdən qoru. Həvari Pavil deyir ki, bizim gələcək həyatımız indiki həyatdan asılıdır. Biz bu günləri nə deyiriksə, gələcəkdə baş verəcək. Burada yazılıb, xoş gün görmək istəyirsə, qoy dilini şərdən, ağzını hilə danışmaqdan qorusun. Rəbbə şükürlər olsun. Şər sözlər bizim dilimiz vasitəsilə özünü biruzə verir. Təsəvvür edirsinizmi? Kəlam deyir ki, bizim tapşırdığımız dilimizi yüyənləməkdir. İmkan verməyək ki, pislik dilimizdən istifadə etsin. Məsələn, əgər biz özümüzü bu formada göstərsək, həmişə pis sözlər desək, kəlama əsasən hərəkət etməsək, Rəbbi pərişan etmiş oluruq. Özümüzü pərişan edirik. Əhatəmizi pərişan edirik. Biz belə yaşamağı adət etmişik. Onda həyatımız dağılmağa başlayacaq. Bir müddət keçəndən sonra 5 il, 6 il zamanında səpdiyimizi həyatımızda biçəcəyik. Sonra əllərimizi yellədərək təəccüblənəcəyik. Bu mənim həyatıma hardan gəldi? Başa düşürsünüzmü? Bu ayə bizi xəbərdar edərək deyir. Yaxşı günlər görmək istəyirsənmi? Xoşbəxt olmaq istəyirsənmi? Xeyir duaların gəlməyini istəyirsənmi? Vaxt gələcək, sən Allahı daha da yaxından hiss edəcəksən. Onda bugündən etibarən öz həyatını qur. Əgər sən bu günləri düzgün rəftar etməyə başlasan, mən əminəm ki,
Bir müddətdən sonra sən becərdiyin bəhrələrdən zövq alacaqsan. Rəbbə şükürlər olsun. Biz həmişə seçim qarşısında oluruq. Ya düzgün pozitiv imanla dolu sözlər deməlisən, ya da qorxu və şübhə ilə dolu negativ sözlər deməlisən. Bizdə həmişə seçim var. Biz nəyi seçirik? Nə deyəcəyik? Bacı və qardaşlar, biz sizinlə həmişə nəzarət etməliyik. Həmişə dilimizi qorumalıyıq. Biz başa düşürük ki, bu şeyləri etmək olmaz. Həyatın üçün negativ fikirləri deməməlisən. Biz çox zaman deyirik. Mən gördüyümü deyirəm. Düzdür. Amma bəzi anlarda gördüklərimiz dəyişməyə qadirdir. Biz öz həyatımızda pozitiv danışanda hər şey yaxşı olacaq. Mən şəfalanacağam. Xeyr dualanacağam. Məndə hər şey qaydasında olacaq. Onda biz nə edirik? Uğura yol açırıq. Ruhani aləmə bəyan edirik. Həyatımız tədricən düzəlməyə başlayır. Gəmiyə necə istiqamət versən, elə də üzəcək. Biz neqativlikdən uzaq olmalıyıq. Hər bir şübhədən və qorxudan uzaq olmalıyıq. Kəlam bizə aydın yolu göstərir. Biz qorunmalıyıq. Düşüncələrimizi qaydaya salmalıyıq. Mən əminəm ki, həyatımızın bu sahəsini qorusaq, həyatımız kökündən dəyişiləcək. Peter bu haqda yazır. Xoş gün görmək istəyirsənsə, dilini şərdən, ağzını hilə danışmaqdan qoru. Çünki neqativ düşünsən, həyatında yaxşı heç nə olmayacaq. Mən müxtəlif imanlıları görmüşəm. Elələri var, xeyir duaları alaraq məmnun yaşayırlar. Elələri də var ki, məyus yaşayırlar. Onların həyatında nələrin baş verdiyini hələ də anlamırlar. Bilirsinizmi, çox şey insandan asılıdır. Allah öz tərəfindən işini görür. Amma eləcə də biz kəlamın dediyinə rəyət etməliyik. Əgər biz Rəbbi dinləməsək, onun dediklərini yerinə yetirməsək, həyatımız necə ola bilər ki? Mən düşünürəm ki, yaxşı içinə olmayacaq. Rəbbə şükürlər olsun. Qoy Allah xeyir dua versin. Gəlin, mən sizə Qalatlara məktubu göstərim. Həvari Pavelin dediyinin daha bir təsdiqlənməsidir. Qalatlara məktub 6-cı fəsil 7-ci ayəni oxuyaq. Aldanmayın, Allaha istehza edilməz. Çünki insan nəyi əkərsə, onu da biçəcək. İnsan nəyi əkərsə, onu da biçəcək. Başqa sözlə desək, Həvari Pavel bizi xəbərdar edərək deyir, aldanmayın. Xəyallara dalmayın. Mən belə etmək istədim, amma başqa cür alındı. Aldanmayın. Sən nə əkirsənsə, onu da biçəcəksən. Əgər sən düzgün nəsə əkirsənsə, əqlini düzgün düşüncələrlə doldurursansa, onda sənin həyatın xeyir dualı olacaq. Məmnun olacaqsan. Qələbə çalan olacaqsan. Allah səni xeyir dualandıracaq. Əgər sənə Allahın dediklərinə qulaq asmasan, onda yaxşı heç nə olmayacaq. Ona görə də Həvari Pavel deyir, insan nəyə əkərsə, onu da biçəcək. Öz cismani təbiəti üçün əkən bu təbiətdən məhv biçəcək. Ruh üçün əkənsə, ruhdan əbədi həyat biçəcək. Rəbbə şükürlər olsun. Bizim sözlərimiz toxumdur. Çox zaman bu toxumu həyatımıza müdrikliklə əkmirik. Həyatımızda biçim vaxtı gələndə bizimlə niyə belə baş verdiyini anlaya bilmirik.
Biz necə dedik? Söz toxumdur. Biz nə desək, nə əksək, o mütləq bitəcək. O bitəndə ondan qaçmaq mümkün olmayacaq. Gərək onunla yaşayasan. Başa düşürsünüzmü? Ona görə də gəlin düzgün toxum əkək. Bizim həyatımıza sevinç gəlsin. Xeyr dua gəlsin. Rəbbə şükürlər olsun. Ona görə də biz düzgün toxumu əkməliyik. Şeytan yaxşı bilir. Əgər o insanın fikirlərini nəzarət edə bilsə, deməli hərəkətlərini də nəzarət edə biləcək. Düşmən çox hiləgərdir. Əgər o bizim fikirlərimizi nəzarət edə bilsə, deməli hərəkətlərimiz də nəzarət edəcək. Sən nə edirsən, nə etmək istəyirsənsə, o səni nəzarət edir. Çünki o sənin əqlini nəzarət edir. Əqlinə buraxdığı neqativ fikirlər nəticəsində o səni idarə edə bilir. Ona görə də qəti surətdə ona imkan vermə. Məsihin dediyi kimi hərəkət et. Müqəddəs ruhla dol. Əqlinə neqativliyi qəbul etmə. Qoy sənin bütün həyatını məhv edə bilməsin. Kəlam belə deyir. Gəlin məsələlər kitabını açaq. Süleymanın məsələləri 23-cü fəsil 7-ci ayəni oxuyaq. Bu məşhur bir yerdir. Mən bu ayəni tez-tez istifadə edirəm. O ürəyində hər şeyin hesabını edər. Dilində sənlə ye iç deyər. Amma ürəyi ilə dili bir deyil. İnsanın qəlbindəki fikirlər necədirsə, özü də elədir. İnsanın fikirlərinin nə dərəcədə düzgün olduğu, onun necə insan olduğunu müəyyən edir. Biz deyə bilərik ki, o xeyirxah, yaxşı insandır, pozitiv insandır. Həmişə yaxşılıq və xoşbəxtlik arzulayır. Bu nə deyir? Bu deməkdir ki, insanın fikirləri düzdür. O düzgün yaşayır. Amma elə insanlar var ki, biz deyirik, necə də qəzəbli insandır. O nə üçün qəzəblidir? Nə üçün hamının arxasınca danışır? Çünki fikirləri düzgün deyil. O neqativ düşüncələrlə yaşayır. Belə şeylər onun həyatını zəhərləyir. Təsəvvür edirsinizmi? Onun xasiyyətini formalaşdırır. Biz deyirik, o insanın çox dəhşətli xasiyyəti var. Fikirləri müəyyən güc ifadə edir. O yaratmaq qabiliyyətinə malikdir. Əgər xatırlasaq ki, fikirlərimiz, hərəkətlərimizi müəyyən edir. Biz hər şey etməliyik ki, xasiyyətimiz düzgün olsun. Düzgün hərəkətlər, düzgün xasiyyət. Bizim gələcək həyatımız bundan asılıdır. Biz nə dərəcədə başqa insanlar üçün xeyir-dua ola bilərik? Nə dərəcədə Məsihdə düzgün yaşaya bilərik? Əgər bizim düşüncələrimiz düz olsa. Bizim düşüncələrimiz sonra sözlərimiz olur. Siz fikir verməlisinizmi? Biz nə haqda düşünürüksə, çox zaman düşüncələr bizim söhbətimiz olur. Biz nələrsə haqqında düşünürük. Sonra sözlərimiz vasitəsilə düşüncələrimizi ifadə edirik. Bu çox vacibdir. Biz bu haqda çox düşünüb başa düşməliyik. Hər düşüncə yaxşı deyil. Elə düşüncələr var ki, onlardan imtina etmək lazımdır. Öz həyatımızdan kənar etməliyik. Qoy bu düşüncələr bizə ağrı verməsin. Yaqubun məktubu 3-cü fəsil 3-cü 5-ci ayələri oxuyaq. Görək burada nə haqda yazılıb. Bizə itaət etsinlər deyə atların ağzına yüyən taxırıq. Beləcə bütün bədənlərini döndəririk. Burada Yaqub belə bir nümunə göstərir. Bir surət kimi, atı idarə etmək üçün onun ağzına yüyən taxırlar.
Sən sonra asanlıqla atı idarə edə bilərsən. Sağa dönə bilərsən, sola döndərə bilərsən, düz gedə bilərsən. At sənə tabi olur. Çünki onun yəni sənin əlindədir. Sonra Yaqub deyir, bax, gəmilər də böyük olduqları və güclü küləklər tərəfindən aparıldıqları halda sükançının könlü hara istəyirsə, kiçicik bir sükanla oraya dönür. Böyük bir gəminin bir sükanı olur. Kapitan da o gəmini sükanla idarə edir. O hansı tərəfə istəsə, gəmini döndərə bilir. Sonra Yaqub deyir, dil də elədir. Bədənin kiçik bir üzvüdür, amma çox öyünür. Baxın, balaca bir qığılcım böyük bir meşəni yandırır. Yaqub burada açıqlayaraq deyir ki, dil balaca olmasına baxmayaraq, çox böyük işlər görə bilər. Bizim bütün bədənimizi idarə edə bilər. Elə şeylər ola bilər ki, ömrümüz boyu ağrı çəkə bilərik. İnsanlar dillərindən düzgün istifadə etməyəndə əziyyət çəkirlər. Sonra deyirlər, axı mən niyə belə dedim? Bəzən elə olur ki, sözü ağızlarında saxlaya bilmirlər. Demək istəyirlər, kimləsə rastlaşanda tez onunla paylaşmaq istəyirlər. Başa düşürsün özümə, bu çox pisdir. Sonra dediyinə peşman olurlar. Axı mən niyə ona dedim? İndi artıq o da bildim. Əgər o bildisə, deməli daha başqaları da biləcək. Sonra daha başqaları biləcək. Təsəvvür edirsinizmi? Sonra insan özü bu şeydən əziyyət çəkir. Ot kimi gəzir. Sözü ağzında saxlaya bilmir. Məlumatı tez kiməsə çatdırmaq istəyir. Biz çox zaman yaxşı pozitiv məlumatı demirik. Amma negativ, fayda verməyən məlumatı tez demək istəyirik. Sonra özümüz də əziyyət çəkirik. Məlumatı veririk, sonra düşünürük. Niyə belə etdim? Qəsəbənin yarısını da biləcək. Belə etmək olmaz. Yaqub burada deyir, dil nəzarət altında olmalıdır. Əgər biz onu nəzarət edə bilsək, onda mən əminəm ki, böyük xeyir dua çata bilərik. Kəlam bizə bu haqda öyrədir. Bu haqda kəlamda yazılıb. Mən Petri məktubunu oxuyuram. Orada yazılıb, şən güzaran görmək istəyirsənsə, dilini şərdən qoru. Çünki dil həmişə nəsə demək istəyir. Pisliyi deməyə ona imkan vermək lazım deyil. Çünki sabah o sənin həyatında özünü göstərəcək. Dediyinə görə, yaxşı olmayan hadisələri yaşaya bilirsən. Xatırlayıram, mənim həyatımda da elə anlar olub. Dilim məni pis vəziyyətə qoyub. Düzgün olmayan düşüncələr nəticəsində sözlər deyirəm. Sonra da onun əziyyətini çəkirəm. Hansısa anlaşılmayan sözlər demişəm. Ondan sonra məni nə gözləyir bilmirəm. Yaqub burada deyir, biz dilimizi qorumalıyıq. Həyatımızı düzgün qorumaq üçün düzgün fikirlərlə dolmalıyıq. Gəlin daha bir yerə baxaq. Yaqubun məktubu 3-cü fəsil 11-12-ci ayələri oxuyaq. Bir bulağın eyni gözündən şirin və acı su çıxarmı? Qardaşlarım, əncir ağacı, zeytun və üzüm tənəyi də əncir yetişdirə bilərmi? Eləcə də şor bulaqdan şirin su gələ bilməz. Yaqub bu ayədə belə bir nəticə çıxarır. Əncir ağacı, zeytun və üzüm tənəyi də əncir yetişdirə bilərmi? Dilimiz ancaq şirin, yaxşı, xeyirxah sözlər deməlidir. Əgər biz dilimizdən həm yaxşı, həm də pislik üçün istifadə etsək, qarışıqlıq yaranacaq, anlaşılmayan bir şey alınacaq,
Kəlam bizi çağırır ki, ancaq yaxşı, xeyirli, pozitiv, faydalı şeylər haqqında düşünək. Rəbbə şükürlər olsun. Bizim düşüncələrimiz həyatımıza, insanlara və əhvalımıza təsir edir. Rəbbə şükürlər olsun. Düzgün düşüncələr bizi yaxşılığa yönəldir. Təsəvvür edirsinizmi? Biz indi dedik, bizim düşüncələrimiz həyatımıza təsir edir. Sənin həyatı olan münasibətin necədir? Sən bu həyatda özünü necə görürsən? Sevinirsənmi? Yoxsa həyatından narazısan? Bilirsinizmi, narazıçılığı tapmaq asandır. İndi istənilən adamdan soruş, o deyəcək, şükür Allaha. Mən yaxşı yaşayıram, məndə hər şey var, şükür Allaha. Bir parça çörəyim var, yaşayıram, ailəm var, başımın üstündə damım var, şükür Allaha, mən razıyam. Amma başqasından soruşsan, başlayacaq sadalamağın. Hər şey necə də pisdir. Sən belə adamlara qulaq asanda düşünürsən ki, belə necə yaşamaq olar? Pozitiv heç nə yoxdur. Hər şey pisdir. Hər bir sahədə mənfilik var. Nə üçün belə baş verir? İnsanın düşüncələri düz deyil. O hər vəziyyəti negativ görür. Əqlində düzgün düşünmür. Sonra negativlik meydana çıxır. İnsan özü də əzab əziyyət çəkir. Özü əzab çəkdiyi azmış deyə, hətta ətrafında olanlar da əzab çəkirlər. Çünki insanlar belə adamdan qaçırlar. Hər zaman deyinən adamla, mən ünsiyyətdə olmaq istəmərəm. Hər zaman ağlayan adamla, mən ünsiyyətdə olmaq istəmərəm. Hər şey pisdir. Mən istəməzdim belə adamla ünsiyyətdə olmaq. Çünki bu neqativlikdir. Mən çox şadam ki, hər şey yaxşıdır. Bizim həyatımızın hər bir vəziyyətinin izahı var. Hətta Azərbaycanda yaşamağımızın belə izahı var. Kəlam hər şey bizi izah edir. Mən elə düşünürəm ki, biz Allahın dediyinə qulaq assaq, mütləq düşüncələrimizi dəyişə biləcəyik. Bu neqativ düşüncələri həyatımızdan qovmalıyıq. Çünki onlar bizim həyatımıza ancaq lənət gətirəcək. Mən hələ bir adamı da görmüşəm ki, hər zaman narazı gəlsin, amma yaxşı yaşasın. Mən belə bir adam görməmişəm. Belə insanlar özlərindən əzab çəkirlər. Əziz bacı qardaşlar və əziz dostlar, biz sizinlə başa düşməliyik. Dilimiz və düşüncələrimiz vasitəsilə həyatımızı qurmalıyıq. Bir çox şeylər bizdən asılıdır, biz başa düşməliyik. Öz əqlimizi düzgün məlumatla yükləməliyik. Qoy həyatımızda xeyir dualar olsun. Rəbbə şükürlər olsun. Biz dedik ki, düşüncələrimiz həyatımıza, insanlara və əhvalımıza təsir edir. Əgər insanın düşüncələri düzdürsə, onun həmişə yaxşı əhvalı olacaq. Rəbbə şükürlər olsun. İnsanın yaxşı əhvalı var, həmişə sevinir. Yaxşı əhval ruhiyyə sağlamlığa zamin olur. Siz bunu bilirdinizmi? Bəzən insanlar xəstələnirlər. Onlar nə üçün xəstələnirlər? Ona görə yox ki, hansısa virus düşüb. Negativ düşüncələr elə özü-özlüyündə virusdur. Başa düşürsünüzmü? Bu negativ düşüncələr insanın orqanizmini elə hala salır ki, bədən əzab çəkməyə başlayır. Ekstriminal rejimdə işləməyə başlayır, artıq sevinmir, stres yaşayır. Belə şeylər həyatımıza təsir edir. Bəs yaxşı düzgün fikirlər nə edir? Bizi qələbəyə yükləyir. Həmişə bizim üçün yaxşı olur. Rəbbə şükürlər olsun. Biz həmişə nəsə deyə bilərik, şükür Rəbbəm. Başa düşürsünüzmü, bu çox yaxşıdır. Çünki bu insana sevinç gətirir. Rəbbə şükürlər olsun. İnsanın əhvalı yaxşı olanda yaşamaq istəyirsən. Nəsə yaratmaq istəyirsən, nəsə etmək istəyirsən. Çünki yaxşı əhvalın var. Şükür Rəbbəm. Yaxşı əhvalda olmaq, yaxşı düşüncələrin olmasıdır. Əgər sizin əhvalınız tez-tez pis olursa, onda diqqət edin. Baxın, görün sizə hansı düşüncələr gəlir. Siz nə haqda düşünürsünüz?
siz düzgün, pozitif şeyler hakkında düşünürsünüz mü? Allah size karşı necə də xeyirxahdır. Yer üzerinde yaşamak necə də xoşdur. Rəbbə şükürler olsun. Onda her şey yaxşı olacak. Eğer insanın əqlində yalnız pis fikirler varsa, onda o bədbəxtdir. Bədbəxt insandır. Təsəvvür edin. Belə yaxşı bir deyim var. Dostunu mənə göstər. Deyim sən kimsən. Sənin kim olduğunu görmək çox asandır. Tutaq ki, yaxşı bir insanı narazı adamla dostlaşdırırsan. Kəlam deyir ki, sən də elə adam olacaqsan. Dostunu mənə göstər, deyim sən kimsən. Əgər insan bədbəxtdirsə, o başqalarını da bədbəxt edir. Onu əhatə edən insanlar da bədbəxt olurlar. Bizi bədbəxt edən öz düşüncələrimizdir. Bir çox insanlar bilirsiniz mi, niyə bədbəxtdirlər? Ona görə yox ki, nədənsə ayrılıblar. Sadəcə onların düşüncələri düz deyil. Əqilləri boş şeylərlə bağlıdır. Biz belə şeylərdən azad olmalıyıq, əziz bacı qardaşlar və əziz dostlar. Əslində düşmən çox hiləgərdir. Bizim əqlimizi lazımsız fikirlərlə doldurur. Sonra bizim həyatımız cəhənnəmə çevrilir. Bu fikirlər haradan gəlir? Məsələn, mən sizə demək istəyirəm ki, əgər siz imanlısınızsa, kəlam oxuyursunuzsa, onda başa düşməlisiniz. Allah bizi xəbərdar edir. Düzgün olmayan filmlər, düzgün olmayan ünsiyyətlər bizim həyatımızı formalaşdırır. Biz zorakılıqla bağlı filmlərə baxmağı xoşlayırıqsa, təbiidir ki, burada yaxşı iş nə yoxdur. Məsələn, mən belə filmlərə baxmıram. Nə zaman ailələrə rişxənd edirlər, düzgün olan vəziyyətlərə rişxənd edirlər, mən belə şeylərə baxmıram. Çünki mənim üçün bu gülməli deyil. Biz öz ürəyimizi və əqlimizi belə vəziyyətlərə gülmək üçün açanda düzgün olmayan fikirlərə yüklənirik. Sonra öz işini görür. Biz də məğlub oluruq. Ona görə də düşüncələrimiz bizi bədbəxt edir. Biz bilməliyik ki, ürək dolluğundan dil danışır. Gəlin Mattanın müjdəsini açaq. Mattanın müjdəsi 12-ci fəsil 33-cü ayəni oxuyaq. Ya ağaca yaxşı, bəhrəsinə də yaxşı deyin, yaxud ağaca pis, bəhrəsinə də pis deyin. Çünki ağac bəhrəsindən tanınır. Ey gürzələr nəsli, siz pis olduğunuz halda necə yaxşı şeylər söyləyə bilərsiniz? Çünki ürək dolluğundan ağız danışar. Yaxşı adam yaxşılıq xəzinəsindən yaxşı şeylər çıxarır. Pis adam isə pislik xəzinəsindən pis şeylər çıxarır. Baxın, Məsih öz sözünü necə də müdrikliklə açır. O deyir, ya ağaca yaxşı, bəhrəsinə də yaxşı deyin, yaxud ağaca pis, bəhrələrinə də pis deyin. Sonra o deyir, çünki ürək dolluğundan ağız danışar. Təsəvvür edin, bizim ürəyimiz nə ilə dolubsa, biz onu da deyəcəyik. Ürək dolluğundan. Ona görə də biz əqlimizi düzgün olmayan düşüncələrlə dolduranda nə baş verir? Düşüncələrimizi dilimizə gətiririk. Nəticədə əzab çəkirik. Düşmən bilir ki, əqlimizi düzgün olmayan fikirlərlə doldursaq, bu fikirlər sözə çevriləcək. Sözlər ya bizim İmanı təsdiqləyəcək, ya da onun olmamasını şəhadət edəcək. Baxın, düşmən hiləgərdir. Əqlimizi ələ alır. Çalışır əqlimizə belə möhkəmlikləri salmağa. Bizə ziyan vurmaq üçün
nəzarət etmək üçün edir. Xatırlayın, Məsih nə deyib? Düşmən gəlib oğurlasın, öldürsün, məhv etsin. O bunu həyata keçirmək üçün istənilən üsuldan istifadə edəcək. Bizim dediyimiz üsul o negatif fikirlərdən düşmən yaxşı istifadə edir. İndiki zamanda bir çox imanlılar bu sahəni heç bilmirlər. Onlar imanlı olmağına baxmayaraq istənilən sözləri deyə bilirlər. Negatif sözləri həm öz həyatlarında, həm də başqalarının həyatlarında bəyan edirlər. Düşünürlər ki, burada təhlükəli heç nə yoxdur. Amma bu vəziyyət çox təhlükəlidir. Çünki kəlam deyir ki, biz sözlərin vasitəsilə gələcəyimiz üçün həyat qururuq. Rəbbə şükürlər olsun. Ola bilər ki, bizim həyatımızda mənim dediyim kimi hansısa möhkəmliklər var. Onları dağıtmaq lazımdır. Biz möhkəmlikləri necə dağıda bilərik? Elə şeylər var ki, biz onları nə görə bilirik, nə də toxuna bilirik. Onlar bizim daxilimizdədir. İnsan çox mürəkkəb şəkildə qurulub. Görə bilmirsən, toxuna bilmirsən, eşidə bilmirsən. Hətta həkimlər belə görmürlər. Bu necə ola bilər? Amma kəlam bizə deyir, Allahın sözü insan varlığının ən dərinliklərinə belə daxil ola bilər. İnsanın bacarmadığını etməyə qadirdir. O, bizi istənilən möhkəmliklərdən və qüsurlardan qurtarmağa qadirdir. Hansılar ki, bizə yaşamağa mane olur. Allah bunu etməyə qadirdir. Əgər biz ona belə bir imkanı versək, yalnız o zaman Rəbb bizim həyatımızı dəyişə bilər. Çünki biz çox zaman qarşı dururuq, çalışırıq öz təcrübəmizi Məsihçi həyatında istifadə edək. Başa düşürsünüzmü? Amma bu işləmir. Bizim həyatımıza qarışıqlıq gətirir. Məsihin dediklərini yerinə yetirəndə bizə xeyir dua gəlir. Biz dedik ki, ola bilər ki, bizim həyatımızda möhkəmliklər olsun. Hansıları dağıtmaq lazımdır? Müharibə gedir və bizim əqlimizdə döyüş meydançasıdır. Düşmən müharibəni harada aparır? O müharibəni bizim əqlimizdə aparır. Onun üçün bizim əqlimizi nə qədər çox alsa bir o qədər yaxşıdır. Elə olur ki, nə edəcəyimizi bilmirik. Düz mü edirik, səhv mü edirik? Mən çox zaman insanlarla rastlaşıram. Onlar deyirlər, düzgün necə hərəkət etmək lazımdır. Bilirsinizmi, Allahın sözünü yerinə yetirmək düzgün hərəkət etməkdir. Biz Allahla ünsiyyətdə oluruq. O da bizi istiqamətləndirir. Allah bizə irəli getmək üçün mane olan hər şeyi qoparıb atır. Əziz bacı qardaşlar və əziz dostlar, biz sizinlə başa düşməliyik. Allahın sözünün bizim həyatımızda olması necə də vacibdir. Daha bir ayəni oxumaq istəyirəm. Orada yazılıb ki, Allah necə də bizdə olan möhkəmlikləri dağıtmağa qadirdir. Bizim əqlimizdə, ürəyimizdə belə incə əməliyyatlar aparır. Anlaşılmayan möhkəmlikləri kəsib atır. Bu, bizə ağrı verir. Gəlin sizə kəlamdan bir yeri göstərim. Bu ayə mənim çox xoşuma gəlir. İbranilərə məktub 4-cü fəsil 12-ci ayəni oxuyaq. Allahın kəlamı canlı və təsirlidir. Hər iki ağızlı qılıncdan da itidir. Canla ruhu oynaqlarla iliyi bir-birindən ayıraraq keçir. Ürəyin fikir və niyyətlərini ayırd edir. Rəbbə şükürlər olsun. Allahın sözü insan varlığının dərinliklərinə kimi daxil ola bilir. Niyyətləri ayırd edir. Allahın sözü məhz yağı kimi bizim varlığımızın hər bir hüceyrəsinə daxil ola bilir. Sonra o nə edir? Ora azadlıq gətirir. Məsih deyir, həqiqəti dərk edin, o da sizi azad edəcək. Bu o demək deyil ki, istədiyimi edə bilərəm.
Həvari Pavel deyir, siz azadlığın nə olduğunu düzgün başa düşməmisiniz. Günahdan azadlıq, möhkəmliklərdən azadlıq, bizə əzəb-əziyyət verən şeylərdən azad olmaq lazımdır. Bu ayədə dəqiqliklə deyilir, Allahın sözü bizi dəyişməyə qadirdir. Əqlimizə daxil olub, bizə mani olan hər şeyi götürüb atmağa qadirdir. Bizi həqiqətən azad edir. Rəbbə şükürlər olsun. Qoy Allah bizə xeyir dua versin. Əziz bacı qardaşlar və əziz dostlar, sonda sizə demək istəyirəm. Azadlığa yol bizim hesab etdiyimiz problemlərdən gəlir. Bilirsinizmi, əgər biz problemlərin olmasını etiraf etməsək, ən vacib olanı bilməliyik. Allah bizim iradəmizə qarşı çıxmır. Allah insanı azad yaradıb. Allah istəyir ki, biz onun sözünə könüllü tabi olaq. Biz onun sözünə könüllü tabi olanda Allah bizim üzərimizdə öz işini görə bilir. Əks halda biz ona tabi olmayanda Allah öz işini bizim üzərimizdə görməyəcək. Çox zaman bir çox insanların həyatında ilahi hərəkət yoxdur. Sadə bir səbəb üzündən. Allah görür ki, biz hazır deyilik. Biz səhvimizi etiraf etmirik. Biz özümüzü Allahdan asılı olduğunu etiraf etmirik. Ya da biz etiraf etmirik ki, nədənsə azad olmalıyıq. Biz problemlərin olmasını etiraf edəndə, bəhanələr axtarmayanda, çox zaman biz belə edirik, bəhanələr axtarırıq. Axı, mən elə də pis adam deyiləm. Məndən də pis adamlar var. Başa düşürsünüzmü? Mən prinsipçə normal insanam. İnsanlar hansı kateqoriyaya aiddirlər? Kim kimdir? Bunu ayırt etmək bizim işimiz deyil. Allahın işidir. Biz yalnız özümüzə baxmalıyıq. Əgər siz başa düşürsünüz ki, sizin probleminiz və qüsurunuz var, ilahi işığın üzərinizə gəlməyə maniyələr var, onda sadəcə özünüzü özünüzə etiraf edin. Deyin, Rəbb, bu mənəm, bu da mənim problemlərimdir. Mən bu problemlərdən azad olmaq istəyirəm. Azad olmaq istəyirəm. Mən günaha bürünmək istəmirəm. Bu pis fikirlərdən azad olmaq istəyirəm. Elə olur ki, insan pis fikirlərdən azad ola bilmir. Bu fikirlər əqilə gəlir. İnsan da heç nə edə bilmir. Kəlam deyir ki, Allah azad etməyə qadirdir. Əgər biz azad olmağı çox arzulasaq, Rəbbə şükürlər olsun. Problemi dərk etmək, sağalmağa İlk addımdır. Əgər biz problemi dərk etdiksə, o bizdə varsa, biz onu etiraf ediriksə, onda bu sağalmağa ilk addımdır. Rəbbə şükürlər olsun. Allahın sözünə görə minnətdara, mən əminəm ki, biz istəsək, Allah bizi azad edəcək. İstəyirəm balaca bir hekayəni sizə oxuyum. Cavan bir yazar haqqında. O şefinə heyran qalmışdı, bir dəfə ona yaxınlaşıb deyir, Cənab, siz düzgün qərarlar qəbul etməyə necə nail oldunuz? O cavab verdi, təcrübə ilə. Cavan oğlan düşündü və sonra dedi, Cənab, siz təcrübəni necə qazandınız? Şef gülümsəyərək dedi, düzgün olmayan qərarlar nəticəsində əldə etdim. Biz hamımız düzgün olmayan qərarlar verməklə öyrənirik. Lakin səhvlər və uğursuzluq bizim son nöqtəmiz olmalı deyil. Biz ondan xeyirli nəsə götürməliyik. Sonra yolumuza davam etməliyik. Bizim həyatımıza nə baş versə belə biz ondan dərs almalıyıq. Sonra da yolumuza davam etməliyik. Dünən səhv etmişik, öbürü gün səhv etmişik. Amma indi başa düşdük. Gəlin, indi dəyişilək, Məsihin ardınca gedək. Amin. Qoy Allah sizə xeyir dua versin. Əziz bacı qardaşlar və əziz dostlar, eləcə də bizə baxan hər kəsə müraciət etmək istəyirəm.
Ola bilər ki, kimlərsə ilk dəfədir baxırlar, Rəblə barışmaq istəyirlər. Mən sizə demək istəyirəm, Məsih qapıdır. Yazılıb ki, Rəbbin adını çağıran xilas olacaqdır. Allah günahları bağışlamağa qadirdir. Yazılıb ki, İsa günahları bağışlayır. Əgər biz onun adını çağırsaq, o mütləq bizi bağışlayacaq. Əgər siz istəyirsinizsə, Allah sizin günahlarınızı bağışlasın. Allahın övladı olaraq yeni həyatı başlamaq istəyirsinizsə, onda mən sizi bu duada aparmağa hazıram. Əgər siz inanırsınızsa, Məsih sizin günahlarınızı bağışlamağa qadirdir, onda biz sizə görə dua edəcəyik. Gözlərinizi bağlayın və belə deyin. Rəbbim İsa Məsih, mən sənə minnətdaram. Bu gözəl vaxta və imkana görə sənə minnətdaram. Bu imkanı mənə sən verdin. Rəb səndən xahiş edirəm, məni bağışla. Həyatım boyu nə etmişəmsə, məni bağışla. Ata, mən səndən xahiş edirəm. Qoy sənin müqəddəs qanın mənim bütün günahlarımı və haqsızlıqlarımı yub aparsın. Rəb, mən səndən xahiş edirəm. Həyatımı dəyiş. Qoy mənim həyatım tamamilə başqa olsun. Mən səni öz Rəbim və xilaskarım kimi iqrar edirəm. Hər şeyə görə sənə minnətdaram. Ucalardan uca olan Rəbbə, Atoğlu və müqəddəs ruha. Amin. Rəbə şükürlər olsun. Əgər siz bu duanı etdinizsə, inanın ki, Allah sizi bağışlayıb. Siz Allahın evladısınız. Allah sizinlədir. Rəbə şükürlər olsun. Qoy Allah sizə xeyir dua versin. Sizi ən yaxşı olanı arzulayıram, əziz bacı və qardaşlar. Görüşənə dək Allahla qalın. Amin.